Salam əziz dostlar, tamaşaçılar, hər vaxtınız xeyir olsun. 3 dekabr Antalya'dayıq. Ən böyük dünyada akvariumlardan biri olan Antalya Akvariumdayıq. Bura Antalya Akvariumun yamyaşıl ərazisidir. İndi Antalya Akvariuma daxil olacaq. Orada bir çox maraqlı yerlər, bölümlər var. Hamısına bərabər baxacaq inşallah. Antalya Akvariuma giriş üçün buradan kassadan biletlər əldə edə bilərsiniz. Bu tərəfdə dondurma, cürbəcür şirələr, dondurma və digər, yəni oturub istirahat edə bilərsiniz. Kassa buradır, orada şəkil çəkmək üçün yer var. Yəni bura olduqca maraqlı yerdir. Bileti istədiyiniz bölmələrə ayrı-ayrı, yəni akvariumun olduğu yeri ala bilərsiniz və yaxud digər bölmələr və yaxud bir bilet ala bilərsiniz ki, orada hər şey var və hamısına, bütün otaqlara, bölmələrə baş çəkə bilərsiniz. Burada sinema bölməsidir. Ocean Ride sinema, biz bura girməyəcəyik. Burası face to face, inşallah bura daxil olacaq. Face to face-də girən kimi solda ilk olaraq Mustafa Kemal Atatürk'ün bölməsi gəlir qarşımıza. Canlı sanki heykəli var burada və video görüntülər hazırlanır. Burada digər fizik, adını unutdum, Einstein'dir deyəsən, çox canlı heykəllərdir həddindən artıq. Kosmonavt adları yazılıb yəqin ki burada, bəli. Neil Armstrong'dur bu. Bu tərəfdə Bill Gates, Facebook'un qurucusu, Steve Jobs. Yəni bir sözlə, bütün məşhurların, tanınmış simaların burada çox canlı heykəlləri var. Maraqlı yerdir. Bəli, burada daxil olsanız peşman olmarsınız. Michael Jackson. Qarşıda boksçu Məhəmməd Əli. Bu da yəqin ki Şmeyxıldır, basketbolçu, golf ustası, futbolçu Messi, tenisçilər. O tərəfdə Pablo Picasso, burada Brad Pitt, muhtəmələn o da Angelina Jolie olacaq, bəli odur. Burada kimdir bu? Tom Hanks. Will Smith. Çox canlıdır, sanki özü dayanıb qarşımızda. Bu tərəfdə də bir çox aktyorlar, siyasətçilər, idmançılar, hamısının çox canlı heykəlləri var. Leonardo DiCaprio. Qarşı tərəfdə Trump'ı görürəm. Bu tərəfdə əsasən siyasətçilərdir. Amma diqqətimi çəkən Putini ayrıca qoyublar burada. Digərlərindən ayrıblar, özəl yer veriblər ona. Maraqlıdır. Biz əziz dostlar, biz face to face-dən çıxdıq. Belə tam yuxarıdayıq. Belə nərdivan yoxdur burada. Dairəvi halda aşağı düşürsən və hər dəfə endikcə müxtəlif bölmələrə, maraqlı yerlərə daxil olub baxmaq olar. Əziz dostlar, artıq akvariumun olduğu bölməyə daxil olduq. Belə bir kontroldan sonra ciddi. İndi öncə Ice Museum'a baxacaq, sonra isə akvariuma daxil olacaq. Bizim artıq biletimiz var və daxil oluruq. Əziz dostlar, Ice Museum'a daxil olduğunuz zaman burada İçəridə temperatur mənfi olduğuna görə burada isti kurtkalar verirlər. Burada giyinirsən və içəri daxil.
Anneciğim ben de artık yeter. Evet. Öyle soyuktu. Əziz dostlar, akvaryum videosunu da davam etdiririk ikinci video şəklində. Çünki bura çox böyükdür. Gördüyünüz kimi burada akvaryumlar əsasən divarlara və sütunlara yerləşdiriliblər. Dünyanın bütün növ bəlkə də balıqları burada mövcuddur. Köpək balığından tutmuş balaca balıqlara qədər. Hamısı səliqəli şəkildə, görülə biləcək şəkildə divarlara yerləşdiriliblər və insanlar gəlib tamaşa edirlər. Qarşıda isə dediyim kimi 131 metrlik, 3 metrə genişliyi olan böyük tunel akvaryum var. Dünyanın ən böyük tunel akvaryumu. Bu bölmədə köpək balıqlarının olduğu yerdir. Köpək balıqlarının olduğu akvaryum. Burada uşaqların oturub baxaraq təhsil alması üçün yer var. Qaranlıqdır, görsənmir. Burada isə böyük köpək balıqları üzürlər. Əziz dostlar, bura mütləq baş çəkin, çox gözəl yerdir, maraqlı yerdir. Şəkil çəkdirmək üçün gülüşə suvenirlərin satışı burada təşkil olunub. İndi isə tunelə doğru gedirik. Nərdivanlarla aşağı endik. Burada kafe var. Əziz dostlar, həddindən artıq böyük bir balıq var. Bunu sizə yaxından göstərim. İndi isə tunelə daxil olaq. World's biggest tunnel aquarium. İngiliscəm zəif olduğu üçün üzr istəyirəm. Sözləri düzgün tələffüz edə bilmirəm və akvaryuma daxil olurum. Oval şəklində hər tərəf su və başımın üstündən, sağdan, soldan müxtəlif balıqlar üzür. Tunelin bu bölməsi mağara şəklindədir. Burada baxaq. Və yenə köpək balıqları var burada. İndi isə tunellə davam edirik. Çox maraqlı yerdir, çox qəşən yerdir. Yolumuz Antalyadırsə, Konyaaltı sahilinə çox yaxın bir yerdə yerləşir Antalya Akvaryum. Mütləq bura gəlin. Uşaqlarınız üçün də maraqlı olacaq, özünüz üçün də. Bunlar səhv eləmirəmsə skat balıqlarıdır. Akvaryumun arxa tərəfində sanki köhnə bir şəhərcik var, suyun altında qalmış şəhərcik var və balıqlar
burada yaşayanlar. Əziz dostlar, videoları şərhsiz göstərirəm. İzləyin, zövq alın. Tam başımın üstündə skat balığı. Sanki el atıp tutma olarak. Daha bir maraqlı yer. Stulların içinde akvaryum var. Bura artık tunelin sonuydu. Güzgülü bir salon ve buradan çıkış var artık. Bəli, əziz dostlar, bununla da Antalya akvaryumda olan videomu yekunlaşdırıram. İnşallah gələn maraqlı videolarda görüşənədək. Sağ olun, var olun.